Salam, hər vaxtınız xeyir, gözəl pastel izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimsin qarşınızdayım. Artıq ayın 5 may 2021-ci il. Müqəddəs ayımız Ramazan ayı sona yaxınlaşır. Cəmi oruçdan qardaş bazılarımız, atanalarımız, axsaqqalar bilsəklərimiz, tutduğumuz cavanlarımız, tutduğumuz oruçlar, elədiyimiz dualar hamısı yerinə yetsin. Cəmi müsəlman dünyasının bu müqəddəs ayların sultanı, şahı olan Ramazan ayı nə ürəklərində xeyriyə doğru arzu niyyət tutublarsa hamısı yerinə yetsin. Mən bugün gözəl pastili izləyəcəyim. İstəyirəm buradan Azərbaycanın Ağatda oğlanı İlham Əliyevlə bir açıq söhbət edeyim. Sizlər də bir izləyicilə kimi qırağdan qulaq asın. Görün mənim danışığımda nəyi düz demirəm, nəyi təqqiramiş, nəyi tənqid edirəm. Pırsa mənə maraqlıdır və xaş eləyərdim. Bu Azərbaycanın Ağatda oğlanı ilə mən biraz suallar vermək istəyirəm. Komentlərdə yazın. Düz yazıram, düz deyirəm, ya səhv deyirəm. Və çox xaş eləyərdim. Heç olmasa bugün təqqirsiz, tənqidsiz komment yazın. Nəyi var, düzünü yazın ki, maksud düz deyirsən, ya səhv deyirsən. Başlayaq. Görən İlham Əliyev, biz yaşayırıq. Biz bir xalq olaraq, Azərbaycan xalqı görən yaşayır. Mən öz-özümü bütün günü tək oturdum. Bəlkə də izləyicilərə fikirləşər ki, maksud üçün 1 il 8 aydır. Tək qalıb, başı gedib, qətiyyən yox. Mən dözümlüyəm, çox dözümlüyəm. Mən hər şeyin, deyir, Rusların bir misalı var, Palka Dvukantsov. Ağacın iki başı var. Nə olar olar, amma mənə çox maraqlıdır. Bugünkü gün hal-hazırda Azərbaycanın prezidenti sizdir. Bu boyda xalqa rəhbəri yerisiz. Sizin zənninizsə, bizim Azərbaycan xalqı, bizim bu mərd xalq, bizim bu şirləri, istəyir erkeği, istəyir dişisi, şirləri, millətimiz görən yaşayır. Gəl belə götürək, əgər yaşayırsa, onda bizim bu xalqa siz başda olmaqla, sizin məmurlar, niyə bir xalq kimi baxmırlar? Xalq kimi baxsaydılar, bax, mən hər komitlərdə oxuyuram bu tərtər hadisələri. 2000-ə yaxın bizim döyüşkən canavarlarımızı öldürənləri öldürdülər, izdivası işkəncə verənləri də işkəncə verdilər. Niyə bu açıq aydın, hamı danışır, uca, hamı? Niyə bu açıq aydın, uca, çıxıb bir prezident kimi aydınlıq verilmir? Gəncə hadisələri. Bəli, cinayət varsa, ölüm işi var, cinayət varsa, yoldan keçənə də 15 kişi verilir. Yeri gələndə düz eləyib o qardaşımız, həmin o Elmar Vəliyevə. Belə yerində eləyib onu. Bəs Elmar Vəliyevlər və onun kimi bir çox məmurlar bu boyda xalqa zülüm verəndə aqibətini bilmirdilər. Yəni, belə olacaq. Tutaq ki, bir adam bu cinayəti törədib, 15 adama, cavan-cavan uşaqlara aşağısı 10 il, yuxarısı 18 il belə dövlətin nümayəndələrinə baxarlar. İstər Toğuz hadisələri, istər Nardaran hadisələri, istər Sovetski cəmaatı, mən son axır 2 ilin ən qlobal problemli olan hadisələrini deyirəm.
bir prezident olarak bunları yan mücel işitmişsiniz ve deyəndə deyirsiniz ki, mənə siqnal verin. Buna İlham Əliyev siqnal yox, buna özbək şey prozumması ilə camağı çatdırır. Bu isə çoxdan çatmalıdır. Niyə tədbir görmüşsünüz? Niyə? Niyə görə bu Sahil Babayev kimi qanı qanımızdan olmayan, dini dinimizdən olmayan bir erməni bugünkü gün faktiki bugünkü gün siz prezidentsiniz, Azərbaycanın prezidentisiniz. Bugünkü gün bu qədər Azərbaycan xalqına zülüm verdirir. Bir qolu, bir ayağı olmayan qazilər gəlirlər Sosial Müdafiə Fondunun qabağına nümayiş elətdirlər. Axı sizin yumruğunuzu o stola vurdusa, belə bütün dünyaya göstərdi. Bugünkü gündə, bəli, bunu danmaq olmaz ki, mən Ukraynada görürəm, mən ancaq Ukraynadan danışıram da. Hamı deyir ki, sizin prezident müharibəni oldu. Axı siz unutmaz o müharibəni, o müharibəni həmin o şikəs qazilərimiz və 3000 və 3000-dən artıq olan şəhidlərimiz, onların torpaqları nurla da olsun, onların valideynlərinin qabağında baş əyirik. Axı, onlar utdular. Amma bütün pülüslər, bütün sizin belə şax gəzməyiniz, Lorid dediyi də, o qazilərin, o şəhidlərimizin və bugünkü gün o sərhəd bölgəsində, döyüş bölgəsində olanların hesabını oldu. Və onların valideynlərinin niyə hörmətsizliyi olur? O qazilərin özlərinin niyə hörmətsizliyi olur? Hansı problemdən danışmaq olar? Səhiyyə belə, təhsil belə, mədəniyyəti belə, ordusu belə. Nədən danışaq? Nədən? Bəlkə mən Maksud Mahmudov deyərsiz ki, niyə bunları Bakıda demirdiniz? Mən Bakıda deyirdim. Vallah deyirdim. Tək qalmışdım. Təkliyib bir şeydi. Mən o vaxt tək qalıb deyirdim. Neyiniyim, dilimi, dişimi sıxıb deyirdim İlhamla irəli. Yəni, məni çağırıb deyəsən, bala, nə məsələdir bunlar? Amma indi bugünkü gün mənim xalqım istəyir Sovetski cəmatı, istəyir Gəncə cəmatı, istəyir Tərtər cəmatı, istəyir bu qədər haqsızlıqlar olanlar. Mən tək olub deyən sözü indi deyirlər ki, İlhamın xəbəri yox, İlham yaxşıdır. Kulturnu da İlhamla irəli. Amma heç bir ürəkdən deyilən sözlər deyil olar. Valla heç bir ürəkdən deyilən sözlər deyil. Bəlkə də o cəmat indi belə götürəkdir. Hamısı dövlətdən kənarda olsa deyilən, mən bu danışığı, bax, bu canlı yayınlardan sizlərə bunu çatdırarlar. Biz yaşayırıq mı? Yoxsa biz sürünmürük. Biz sürünənlərə də müşahçılıq edirik, hə, İlham Əliyev. Bugünkü gün ancaq bir klanlar yaşayır. Bugünkü gün ancaq bəzi-bəzi adamlar yaşayır. Bilirsiniz, mən siyasətçi deyirəm, olmaq belə istəmirəm. Nə də müxalifətçiyəm, olmaq belə istəmirəm. Mən bunu izləyən xalqların bir nümayəndəsiyəm. Axı, nə qədər belə olar? Nə qədər haqsızlıq olar? Nə qədər düz sözü deyəni şərrənər? Nə qədər düzünü deyənlər ya ciblərinə narkotik atlar, ya yüz problemlər olar? Biz harada yaşayırıq? Axı, bizim gözəl dövlətimiz var. Axı, bizim 12 iqlimdən 9 iqlimi bizim dövlətdir. Allah Taala bütün nazi neyməti, mən deyərdim ki, bütün yer kürəsini götürsün, dövlətlərini, respublikalarını, məmləkətləri, bütün nazi neyməti Allah Taala bizə Azərbaycana verib İlham Əliyev. Niyə bizi bunlardan məhrum edirsən? İndi patişahsan deyə, lah bizi minib çapmalı sana. Yəni, nujəli bizim Azərbaycan xalqının bir sözü yoxdur. Dərdimizi kimə deyək? Kimə? Polisdən şikayət eləyirsən prokurora. Polisin qohumu əqrəbası prokuror. Prokurordan şikayət eləyirsən məhkəməyə. Bütün qohumu əqrəbası orada. Kimə deyək? Bu sportçuqa kimi belə bağlanıb. Əmi qızı, dayı qızı, xal oğlu, bir boğulu məndən bunu arvad aldı, buna verdi. Bu qız aldı, buna verdi. Bu getdi buna, bu buna, bu buna, buna. Bax, kaşa, kaşadır belə. Nojeli ancaq bir təbəqə adamındır bu dövlət, bu respublika. Nojeli bizim deyil. Nojeli biz də bu respublikanın nümayəndəsiyik. O, bütün dünyaya çıxan qara qızılımızın gəlirinin
bir faizi Nurşehir bizlere şamil olunmur. Nedir bu 200-250 manat verilen, laf uzağı 300 manat verilen pensiya? Bununla İlham Əliyev bala saxlamaq olar, bununla dolanmaq olar. Bununla uşağı bir əyin baş almaq olar, bir məktəbə yola salmaq olar. Ha? Nə olar, özü qoyda bizim xalqın yerinə. Özü qoyda bu cəmaat kefindən durub danışmır. Cəmaat bu yaxşı gün rüzgarından durub danışmır. Bu Ramazan ayı bir gedirdin evlərə, girirdin yolu keçmirsən, harasa gedirsən, tutaq ki, Şuya mı deyim, təzə aldığın bizim saldatlarının sayəsində rayonlara, oralara mı gedim, bir dənə dönəydin, hər məhəllədən gedirdin, az saxla bir dəqiqə, bir dənə bu bina bina evə girirdin. Açıq bir xaladelniyinə, bir evin şəraitinə, bir nə olar, heç nəsiz, qabaqcadan plansız şəkildə. Nojel bunu eləmək çətindir. Nə bilim, bəlkə də mənim danışıqlarımı indi eşlərsə, ya çatarsa, ya çatmaz, yanındakı o tulalar, bu verişi izləyən hüquq mühafizə orqanları, tulalar deyirəm. Bəlkə də indi imkanları olsa, məni və mənim simamda bu tipli danışanların hamısını öldürərlər. Niyə öldürərlər? Nə deyirik? Söyürük? Yoxsa bir artıqəsi sözlər deyirik? Mənə maraqlıdır, söymür yaxı, təqqir eləmir yaxı. Olanı deyirik də, nəyə olmayanı demirik. Bar-bar bağırır bu tərtər hadisələrinin valideynləri. Niyə tədbir görülmüyor? Gəncə hadisə, o anlar ki, o bir qadın var, dolu qadın, oturur quru daşın üstündə. İlan dil çıxardan kimi belə deyir, dilini çıxardır, yalvarır onu, o qadından uzaq. Mən onu ondan istənət eləmirəm. Prosto belə atalar misalıdır. Götürək bütün gəncə hadisələrini, götürək tozumu deyim, götürək hansı hadisələri deyim, Savitski cəmaatını deyim, hansıları deyim, nəyi deyim. Nəyi deyim İlham Əliyev? Hansını deyim? İcra başçıların baxırıq da, nə haqqalardan çıxırlar. Buradan qoyub, buradan tutursan, o əmək haqqısı ilə evlərindən çıxan o milyonlar. Azərsunu dünən çıxartdın, ayın 4-ü may. Onun nələri yoxdur, yaxtasından tutmuş, mən nə bilim nələri yoxdur. Haradan, hansı pulla almaq olar? Bax, gəl belə normalni danışaqda İlham Əliyev. İndi sən prezidentsən, ağatın bəlindəsən də, xozeynisən, sənin əlindədir, başa düşdü. Sən tək yedin, başa düşdü. Ailən gidi, onu da başa düşdü. Ətrafında yiyir, onda bu xalq əlbəttə yaşına çatmaz. Bu kimdir də, bu hansını işdən çıxarmışsan, nələr çıxır, nələr çıxır, nələr çıxır. Milyonlardan deyim, milyardlardan deyim. Bula da dağıdıblar da, valla. Mən belə başa düşürəm, bu qara qızılımız istəyir, pambığımız deyim, meyvəmizi deyim, tər, hər şeyimizi. Ancaq sizlərin ciblərinə gedir, bu düzdür. Bu həqiqətdir, İlham Əliyev. Məktəblər belə, saxladınız bu adı nədir, bu koronavirüslə, pandemiya ilə bağlı tələbələri. Ondursa bizim tələbələr, uşaqlar oxumurdular. Mən deyirdim də, qızları elə 10 yaşına, 18 yaşına çatan kimi verirdilər ki, tez ələ verək. Oğlanlarımız elə topun dalıca düşür, uşaqlarımız ora bura futbol oynayır. Elimdən həvəsləri yoxdur. Allah beyni sındırdı sizə. Niyə? Nəyə görə? Yəni bizim Azərbaycan xalqı bu hakimiyyətin qatı düşməni sayılır. Valla, nədən? Bax, nəyimiz düzdür? Nəyimiz? İcra hakimiyyətləri mi düzdür? Oyunu saatlı cəmaatı. İcra qaçıb gizlənirdi. Sumqayıta gedirsən, Zakir Fəraz verə bilə orada. 70 il icra başçısı olar, oturub orada cəmaat özülüm verir. Kimdən, hansından danışaq, ali məhkəmələr, hansı məhkəmə strukturlarımız düzdür? Cəmaat ağlayır belə-belə, düzə səhv deyirlər, nə bilim, səhvə düz deyirlər. Hansından danışaq da, məhkəmə belə, təhsili belə, həkimi belə, ədiliyə belə, türmələr, tüstağılar, gündə adam özünü nə qədər doğruyar, gündə adam özünün nə bu qədər acdıqları olar, bunlar nədir? Yaxşı bir, hər şeyi qoyaq qırağa da, aramızda indi 5 yaş fərq var da. Bu dövlət idarə, belə dövlət idarə edirlər.
vallah mən söymürəm, təqdir eləmirəm. Deyərsən birdən, biləm ki, ondursa mənim, mən son günlərimi yaşayıram, bunu biləm ki, bu dəqiqə mən ki, son vaxtlar Hüseyin TV Orxan Ağayevin verişindəki mən faktlarla çox şeyləri danışıram, ha. Bilirəm, məni də gecə-tezi götürəcəksiniz. Bunu əminəm, belə əlimin içi kimi. Götürsəz də mən bu əqidəmdən dönən deyiləm. Bu günləri mənə vurub öldürərsən, sabah döyərsən. Amma bunlar göz qabağındadır da, uşa xalq oyanıb, İlham Əliyev. Xalq uşa, da nə deyim, neynəsin evindəki aboyisin, neynəsin? Uşaqlarına yoxsa kinoda deyilir, bizim cəbiş müəllimdə. Kojunlu köhnə rimeniyə sapaşkisini kəsib su pişirsinlər. Belə bunu bizim bu milləti bu hala niyə salmışsınız? Siz salmışsınız. Başda siz olmaqla belə olur. Deyir, ilan başı, balıq başından iyi verər. Evin böyüyü tədbir görməyəndən sonra böyük qardaş, əlbəttə ki, kiçik qardaşı, vahşi deyəcək davay, paşov. Belə də yox da, bizim milləti sındırmayın, bizim milləti psikdirmayın, bizim milləti bu hala salmayın. Vallahi Allah Ta'ala bunu götürməz və götürməyəcək də Allah Ta'ala gec eləyər, güc eləyər. İndi mənim əzləyəcərim, mənim bu çıxışımdan sonra mən nəyi səhv danışmışam, nəyi düz demirəm, nəyi yalan deyirəm, xaç eləyərdim. Harada səhvəm, harada düz demirəmsə, komentlərdə onu deyin. Sağ olun, gözəl pastel izləyicilərim.